Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz arkadaşlar, Türkmen'e uydu kanalını izleyenler, size atlaflardan selam olsun. Bugün Cuma, geldik Sa'd bin Aqil'in mezarına. Burada gerçekten giden, gelen, ziyaret eyleyen çok da Allah kabul eylesin özlerinden. Ve görelim bir gelen, giden sözlerine de şıkkına selaşırıq. Selamun aleyküm. Selam ve rahmetullah. Siz sıhhat ehvali Allah kabul eylesin. Mecburun minna mekim inşallah salih amel inşallah. Rahmet ataya. Giden gelen kimdi bu mezara? Valla kardeş, bu mezar elhamdülillah İmam Sa'd bin Aqil, vali İmam Ali bin Ebi Talib fi Tellafar. Bu da kum aleminde. Kamil tıdafarlarında. و هر دو خبر ولی گوملبسه، آوری او بلد به خیر برکت هنر واقعا. بس بزن ناشی دویک من خلال فعالیتی که مثلا الحمدلله بر پنج مرحله یاری بتشند بخ گردیدند عاش یارم بر لامش نه الحمدلله علت اجتاق بخ جبر گزال شکبت و نظیف عج آدم نماز قلم داد و عدل نراحت رالیا استیوک مثلا زنگ نارمزدان اصحاب الخيرين و وقف الشيعي بس راح يكمل لازم بذا يعني معقول دايما مثلا طرف ارضا برزيرات وار اندي كي مثلا نشيل اللارده هلا بهاي كل داد بس من خلال قنوات الزان ناشد اليوم عن الحكومه المحليه القائم قاميه المجلس المحلي وكذلك الوقف الشيعي في تل العفار ناشد اليوم كذلك زان جنار ناشد اليوم زان جنار الحمد لله الله تعالى زبط مال ويربته بغض كان ويربته غير شنو فخر الرساي ومما رزقناهم ينفقون بري يعني هر جنا اشوف خصوصا بس جمعه جنا اشوف الله بصراحه من اكثر محل جلنده او قافي اشوف يورم بحر يعني سبحتان جنا ارتاق شام مفتوحته گیشه سر برده، تیکل متوالت، نجوا نظیف توالت، نجوا شیلر، گیشه سر زیارتی کم ملرسه چخر سای، کیم سر برچه سر مسیح. بعضی حتی عرب لری کیم جالی، اطراف از دیا کیم جالی. مردان یزدان گلن وار. یزدان گلن بعضی گل. کیم نر مسلم نو تایم تای جماعتی گلی. خم یزدان، یعنی کیم خبر وار سر برده بر زیارت وار گلی از زیارت هلیه. ها حتی الله راضی است رحمت از ممنون خداش. ممنونم سنن. سلام الله سعی زر خداشلر. Davamlı yok inşallah sizinle dediğimiz kimi Şık amimiz zıxseladı. Bu mezar yani çok lazımdı içine imar, para, iki bir de dönsün evvelkisinden iyi ki inşallah Hacı amim burada çıktı ziyarattan seleşen bilesin. Selamun aleyküm. Necesi Hacı? Allah kabul eylesin. Sağ ol, sağ ol, var ol, sağ ol. Bu giden gelen kimdi bu mezara? O mezardan seleşen bize bize biteceğim. Allah benim kabiliyem yoktu. قبلية يوختا دعاء لدي بزا دعاء باش مسنا دعاء خمسة مقبول دي إن شاء الله زيراتي زا ممنون أخصيص بريا قال ما غيزدان الله رازو سرح مالا طايا قولوا gerçekten مزار احتاجت بيش باريا مراشيا نسوزي وار كم ننستيسيز والله تعاون وصباكتا خم مزادة شرافة خم مزادة دعاء سو خم مزادة رحمة الله طايا رخ الله رازو سن عزار خلاشلار دوام ليوخ حاج عمام Bir dakika. Selamun aleyküm. Nice say? Allah kabul eylesin. Allah kabul eylesin sizden ya Rabbi. Allah vefuklasın ya Rabbi. Söz sen de biri buyursay. Rahmet atayız. Allah kabul eylesin ki izden de. İstemize söyleşeyse bu mezar neye ihtiyaçtı? Yani imarı görüyoruz gerçekten duruptun. Yani çoktan. İşte vallahi imarı eylemek. Bana mesne şey bana teberru eylesin. İmkaniyesi olan. باشید خم مسیله شکل، یعنی ادابلان، بینن، یوزن، برمنیو ادابلان حال ولن، بس دیمیخ، الله دیلای کلی فلان نفسانی لواسعه، بگیرم تو برواریا، ادابلان، بعث مثلاً انجام خنا شاوی، انجام برسنتامی، برسنتامی، بس الله قبل، الله دیلای کلی فلان نفسانی لواسعه، بس مناسیلیو، بس خخخوی گنا حسن، یوخت خخخ میلان یه رسیده دیگه بله بس بقدا بیاری اکتبر رو، ویرسیده بله شیه سلامه کیمسیه، با بخ بر فقاریه یه رسیده بس نسلامه، بری بیتن ری باشه. گیدن گلن کیم دو زیارتا، بو مزارا. والله خم عالم گلی. لفردان یزدان وار. لفردان یزدان. والله طلا لفردان یزدان سیارت واقع سرش. گلیه خخخ دیگه یلان یه نبس. عاملی گل می خویدیم. بس بس جردی لامیو خخخ دیگه والله گل می خم عالم. و ترم هو بردا مد استعلامات داعي بيجالي بيجالمي وإز الله تاني أخوهم علم جاله دعيل دعيل هذه بزاء أو إلى رس إن شاء الله لقيش مبسوسين إن شاء الله دعاء خير وبركة إن شاء الله دعاء محمد رسول الله عليه وسلم دي ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا من عذاب النار بخ بيغنبان أحسن دعاء شو دعاء سوار بس نسيت بس قرآن اللي بنالضخ من رسول الله نمازات ولندا ديار ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا من عذاب النار باخ أوزن يا جالي
إمام عادل سلام الله عليه مفاتح جنان أخيان قوي من دخس يا سيري ما زال ما نططوي ديري ديرسي الحمد لله على كل نعمة أسأل الله عن كل خير أعوذ بالله من كل شر استغفر الله من كل ذنب باق دورت كلمة دخم دني يغضو استغفار خمسنا باشدة باق شراء وغني دي بمات ديري أعوذ بالله من كل شر شر باك داقو خير إلى سيزوحي شر إلى سيزوحي هذا الله قابل الاسن ساغ الله سي رحمه الله طيب السلام عليكم استاذ ساغ الله سي استاذ جاس بايسس رحمه الله طيب جاسن طبعا بردان تركمانيا ويدو قنالن يولينا استيان بلندرم استاذ محمد صالح ما نختربت الله razı olsun unutma arı inşallah zifadlıyız ondan da hayra özü bir şehit babasıdır Allah rahmet eylesin oğluna o her şehide rahmet eylesin İki bu vatan uğruna getirdiler, kanlarını, canlarını verdiler. Allah rahmet eylesin, humsunam. Ölleriyle böyle, varla sayı rahmet eylesin. Gerçekten seni üstadı görüyoruz her cuma burada. Sen bir gelende gidendiğinde de gitti, fikriyle içeride bir şey kaldırıp, mezardan ne ihtiyaçtı, giden gelen, yani malumatı olubdu. Vallahi elhamdülillah, yani biz evvel şey, adı bizi cedbiyeley. لين طالبين يعني ما معالي قلع عليه السلام دوني خرداشو قلت يعني أكثر روايته ولو بزم يعني تبت ديلا تبت لالمي وحتى تبت لالمي مثلا أزبر إنسان مؤمن دي صالح أضام دو لين حش حاضر دا نيش دلنا حش أزلنا بس أضامن دكراس خلمز بعيسي مثلا آلي زياد بخار دا في مزبلة التاريخ تاد لا أيًا كان يسا بربك أضام دو بضام نزغ قاليو برضه يعني أم برضه دعا ديليو هم مثلا إلى أطلالنا جدلالنا إلى إمامنا خمسنا برضه دعا مز يعني بو متلي تقريبا هرج مزول مي مثلا بزقيت مغاشا غيابلا برضه يعني مزداد منا هر جمعة هر مجال ولندا الحمد لله قاليو الله قابل لاسن بو مزار ما يحتاجت والله بمزار شو خشي يحتاجت شوخت احتياجاته بس إيش هذا ما ولين يوخت أزن يعني أزن غير محل خسراش توم شدان يوزن عتابية تابع لي أيد مثلا شخارد زيادة من ناتن عبيد من ناتن شخارد أز حكمة خم على من عباس ده وعتبة دخل الحمد لله سنة تابع لايد مثلا عتبة العلوية عباسية حسينية من نار يمكن يلار وار يعني النار ندبر بسيط شيء دبر بلا شيء ترميم لمخ وخير دخ شوختي يعني حتى برضا مثلا تبرعت بس تبرعت كم سيجبري لي ما سي الا بيرساي ملزم دا يقول بالكلام بيرسا غير نخلا بير مزخه بس حكمته تابع الصا عتابيه تابع الصا اي جهه دينيه تابع الصا من انت مويلي قالر تمويلي قصا قار ايدي امين اي تشتا مثلا ايش لا روزن زمن سقف زمن يقوي الله رشنا مثلا بزين من نار بخ دون البار مثلا التي لول بلا دايجو هبل شك يزات تلا ما علم دايجو نا غدا قدر يعني الفتره دي جاسي باخسي بسيط شي شند يلا ولبت لان كما اعتمدت لار تبرعات هذا تبرعات تخشت زحمات زحمات ondan ayrı burada yani milleti yığan bir yer bir mezarda yani görüyor her münasebette burada millet yığışıyor münasebetler değil Muharrem olsun Ramazan olsun başka başka münasebeler millet yığışıyor burada yani bu gerek yani beladım bir vacihe bir şeysidir vacihesidir utani şey bir hem terisi hasap lozun hem hadari hasap lozun hem de merkat yani merkat bu adam ayen kan ise yani pek adam olmayayız kalmaz bile bile daha gün صراحة ماذا طيب سب الله تمزبر سوزي وارسب مزار دشنن والله استاذ ومزعل منن يعني حسن المعاملة يعني انت بس ورسي بزن شو خباريز وار يورس طمع شو انتشار ولبت على من ربية توجهي ليبت يعني بش الاردان وزقش سلي بس مال داق دنيا ده بس مال داق يعني ولو إرضاء الناس غاية لا تدرك بس يعني بقدر المعقول بس ديم يخو رزق يا شومال يعني في غمار مزمر حديث وراء الصلاة والسلام دي أعمل لدنياك كأنك تعيش أبدا وأعمل لآخرتك كأنك تموت غدا يعني وازننا أريد خنوط ما أريد خنوط ما فأخر فقرة دخ شوخت بلد تحتاج شوخت والله تعالى كتابنا دي الأخرباء أولى بالمعروف لين بزين برسدر يعني بالمقبول هذا نداجو بس أنا في قراءة تانر سي برسي ناس وار ناس يوخت أطير هلا مرحبا الله سلام على زوجتن
نجس هاي صحات يا كيف حالك؟ الله قابل لا سنيا الله راز وصن وارو لا سايا الحمد لله مزار دنسلاج جدن جل ننسلاج تجال يوغ ايش يوغ زيرا تيل يوغ زين مزار دا هر جمعة جال يوغ برجها بر يوغ جال يوغ المزل شرن شنادة اشتا الحمد لله بجامعة طقوري شخوم جل النار دا اشتا زيرا تيل ماخت دون ماخت دعا ديل ماخت مؤل لارمزا بشيت لارمزا الحمد لله سن الله وفق الله راز وسزدن قناتي زدن sağ olasın memnunum senden Allah hatı sağ olasın aziz arkadaşlar ya kardeş ya bre maşallah selam ve selam Allah kabul eylesin ya Rabbi biz ziyaretten bize selam elhamdülillah biz her cuma geldik ziyaret Sa'd ibn Uqeyl her cuma geldik bu ümmet gelir cuma ziyaret ile ruh dua ile ruh elhamdülillah bu yolda gideriz inşallah Tarık Muhammed ve Ali Muhammed Allah kabul eylesin sağ olasın استاد بیورسای بریان سلام علیکم بر دقت بیورسای بریان عزیز خلاشلار انشالله دوام لیخ سوزینن دادم از کم بیم بس مزار سعد بن عقل دایو استاد بیور بری سلام علیکم نجس الله الله راز وس قرب سلام الله الله قابل لاسن تقبل الله عمالك رحمة الله طيا مزار دان سلاش مزار سعد بن عقيل مزار سعد بن عقيل چوختن کلمه داشتی دنده دوغرس تاریخ نو خمی بام بس إلى منذ الأزل إشنا جالان جدانوخ سوار شوخت الحمد لله واستارخت الجهة المزارات والحكومة والعتبات المقدسة إيش نبر باخصن يرخ نادم مطلابه منن نش بلا قال الله يكل بو طيب طيضا نوتر وثانيا برغير شيء دخوار برشي سيلي بسي بلادن أضامنا نوتر يري شارع تبر شيء كيدري شارعه ها ولو موضوع طن استامي ذم تشخان بس يعني عامل نظافة هذا محدودته المفروض بز نظيفي لي قبل هذا بز مواطن نرد هذا مشكلة بس مجارين نورت الماغ مشاكل البلا تنظيفات مواطننا لند هذا الله سنة نخرج وصل سنة بر سوزي بر دعاي وارسة من الله تمزى الله تنس عامز إن شاء الله الله تنس تارق بلاد حفظي لاس استراسن İçinde her pak adamları, her müminleri vefıklasın. Lima yuhubu ve yarda. Dayadık. Rahmatı, rahmatı. Aziz arkadaşlar, eşitiz buraya gelen, bu mezara gelenler, Allah kabul eylesin ziyaretlerini. Allah kısmetini kaldırsın. Her kim ister bu mezara gelsin. Sa'd bin Aqil mezarına. Allah razı olsun sizden. Bu kadar kim bitti bu fakaramız. İnşallah devamlı yok sizinle bu bölümde. Kalın bilemeyeceğim. Bugün Tılafar'da iş sahiplerinden birisiyle istedik görüşek. Bu insan kimdi ve işi nedir? Adı nedir? Eyvaz. Hoş geldin sayı kardeşim. Sen işiden seyleş. Ala da ait sayı satlar hem yer edilem günü yani. Saatte de çıkıyorsun işe? Saat 8'den çıkaram. 6'ya kimi 7'ye kimi o anda. Yani akşam 6-7'ye kimi? Evet. Gece çıkmıyorsun? Ben gece çıkarım. Saat 8'den 7'de çıkaram. 9, 10, 11, 12 yıla gönerim.
Neçə ildə sən bu işdəsən? Allah 4 yerdə çatdaram. Evlisən? Evliyəm. Uşağı var? Elhamdülillah belə oğlum var. Allah sağ eləsin ya Rabbi. Oturduğu ev ucar da səni də nə şeydən? Allah əmmimlə oturuyam. Əmmimlə oturuyorsan? Əmmim mənbəşliyim. Allah razı olsun əmmidən. Özünə salamlar olsun buradan. Hər kim o tayın bu tayın tutar, ki yoxsul olar özünü tutar. Allah razı olsun özündən. Taban salam olsun buradan əmmiyə. Bizə söyləş işidə yorğunluq var, yox. Allah da yayan oğundan. Oğundan Həsən köyündən tutaram saraya, saraydan arva sağır oğundan. Oğundan. O zaman şikayet ettim çayımı yavaş çıkarım. Yorulmuşsa bu yayan yermakta? Allah kısım çakıya. Ayakları çakıya. Kılarım çakar. Gidelim yavaş. Ot yiyorum, akşamlık yiyorum, doyarım. Çıkarım burada yiyeceğim yavaş. İşe. Burada ot dolamı evde. Bu da yani hayati bu da ne çay satsa, cedelere, şaralara oğunuysa, sabahtan çıksa, il akşama kimi. Xuba səndə xəstəlik var? Məndə sarax var. Sarax var. Xuba işdəsən işləyə xəstə olursa elə səm halla? Yox, həbim param oldu, həballam, iki yerəm olmaz məndə. Param olmazsa axı, mən sarax tutar, param olandan sonra gidərəm iç çaxdırma axı. Çaxdırım da xıram usuldu axı. Həbbinə qadı ya da? Allah 100 binliyinləri yeyi. Bəs Musura gitmək. Həbbi, həbbi nə qalıyadır yəni adam? Həbbi bilməyəm Allah nə qalıyadır. Valla, Musulda çaxdırım yasar, aparam, bircəm oğladıq şırtdadır, mən oğa aparır. Elhamdülillah, rəhmət atasına bircəm oğlandıq, mən qəmələsində aparır Musula, Musulda öz məni yedir. Rəyəy var? Rəyəm yoxdur. Rəyəy yoxdur? Yoxdur rəyəy. Eləməyibsən? Yeribəm özüm, bəs ələ gəlməyibsən. Ələ gəlməyibsən. Nəm həllən eləyibsən? Allah çoxdandı yeribəm, adım gəlib, yerəmişdim, adım gəlməyibsən, apadım failimi yerətdirməğa. Miyavaraqqa fail, yeribərqır fail elə, fail apadım yerətdirdim. Adım yerədi özün, bəkləyəm məndə qoysun. Gəldim, ilə evə gəldirlər, faili gətirəm istəyirə, yastı bir ağız istəyirə, qızıldı faili qəmələsinə, getdi. İndi gəlirsək, qoydunaq, bilməyəm nə şeyim, gerçəkdən, vallaha ladım bitirdim. Xasta, sarak var özündə, çay satıya, ev yoxdur, ailəsi var, işte görürsünüz vadanı, indəki mürayəsi yoxdur. Yəni, gəl, öl, gəl, çatla, gerçəkdən. Gəl, öl, gəl, çatla. Yəni, qəhərdir, gerçəkdən bu. Ramazanda, Muharramdə, bizə Muharramdə müakib çoxdur. Ramazanda ələm oruçdur. Bunlarda nə dişliyisə, nə şiləyirdisə vadayın? Allah, evdə otururlar. Gecə, gecə, çıxarım, su çatlarım. Ramazandan su ilə. Yerər işi? Allah, yeriydik, əlhamdülillah. Bu, məsə kimsə şəhərətə toxanıyı, qəhər eləyir? Yox, əlhamdülillah. Bəs ələm almıyor. Almıyor? Yox, almıyor. Geçəm ki, əliyəm, çay istəyir, yox, varmızdır. Buradan sözümüz millətimizə. Bir belə adam görəndə, bir belə gənc, çay satıya, bir... Siyə deyəsə çay içsə, 250 dinar sən nə zəngin elər, nə fıxar elər səni. Sən 250, 250, 250 bu həyatı geçər. Kimsə ehtəc olmaz, yəni darıqla geçməz, gəyliqla geçər həyatı, lənişliyib. Bu evdə oturaydı, ona mına əlinə çaydı, oğa bir qeyr bəhsiydi bəs. Özü işliyib, sən yardım elə, mənə yardım eləyim, o yardım eləsin. Sən 250, o 250, bu 250, yəni həyatı yerir. İşləməyəndə nə olaysa? Allah işləməyəndə, bilməm oradan gətirəm, yapar. Bilməm ki, mən atım məlimi. Bəs gənc deyil, iş yoxdur, nə seyir sözlərinə? Allah, iş var işləyənə. İş var işləyənə. Var işləyənə. Yeri evdə otları, yeri para qayırıyor. İş yoxdur. Niş iş yoxdur. Allah, gittək
عامللر يان عامل اشتيان ور بنلر شلي عامل اختاري يزيد يتخطي يعطي سيبر سندي سي اياخلارم يورلي چاخيا بو اوغلمختان جدلاري بو بولگلاري شلاري سيبر چه تتوسا شلاب سيسه تتدا اشلي ابلام الحمد لله ستتدا ماني اشتيانلار قرداشلارımız اشتيانلار ماني Niye bir ses tutar yardım edilir, aldılar, tapıbam ya bir ses tutar, bəs param yok tarmağa. Ne kadar ya ben? Allah mənim olmuyor. 1.600.000, 200.000, 900.000. Sormayıp sen, sərin sormayıp sələ. Yok sorun bak. Yendiler bak adı yadılar. İnşallah. Aziz arkadaşlar, gerçekten çok dara geçeni, darda kalanı çıxardıbsınız. Yani siz, Allah razı olsun sizden. Bu kardeşimiz Eyvaz. İstəyəm sizi, istəyəm sizdən özün çıxardasız bu darığından. Gerçəkdən çox dardadır. Yəni, bölgə-bölgə oğunu, şey oğunu, yəni, zəhmətdir, çox zəhmətdir. Allah razı olsun sizdən, sağ olasınız. Aziz arkadaşlar, indi biz Saad bölgəsinə, Haysaada geçən yollar, o Qəmbərdərə, Haysaad bu yol Sincar yolundan geçən tabağın. Burada vatandaşların, millətin çox darlıqları var gerçəkdən. Çıxanda, geçəndə, bilirsiniz bu yol pasardır. Pasar olduğu zaman bəzi büyük-büyük trimpellər gəli yüklüdürlər və nə oluyor? Ənəndə zəhmət, yəni çox zəhmətlə nəni durmağa zəhmət olur. Çıxanda zəhmətlə çıxıyır, durmağa zəhmət olur. Və buraya geçəndə, buradan çıxanda, bu bölgədən zəhmət olur gerçəkdən bizim sayıqlarımıza, bu trimpiyə səhblərlə. Ənduq biz buraya, çünki vatandaşlar bizə münaşədə elədilər, dedilər, bəlkə gəlsiniz, görürsünüz. Bəlkə səsimiz yetirirsiniz hükumətə cihət məniyyə. İnşallah davamlı yox sizə görsədirik, görürsünüz. Gerçəkdən, kəmirəçi dönsə, qardaşım. Gerçəkdən, bax, yəni bu durub tıbı qardaşımız Trimpel çıxanmıyı, oradan gələn səriq gəliyi, aşağıdan gələn səriq gəliyi, üstdən gələn səriq gəliyi gerçəkdən və bu çox bir büyük darlıqdır. Bilirsiniz, bu yolda bir qeyr şey var, Sincar yoldur, yəni Bəcə gidən, Sincara gidən, Bu köylərə gidən xumsa bu yoldandı yollara. Ondan da xayib bilirsiniz, burada bir üstə davar çarşısı var. Yəni, bu çarşıya gidən gələn çoxdur. Və bax, bəz bir trimpel dursa burada dönsə, qardaşım daha, bir trimpel dursa burada zəhmət oluyor. Bax, ənsəsində xumsa zəhmət oluyor, çıxmaqları, geçmaqları. Fəndi inşallah sizə görsədirik, başqa görüntülər görürsünüz inşallah. O vatandaşlarla aynən konuşuruq. يعني يوميا لا بشي حوالي توصل الا نن يعني بدات بتقاطع برقش ما بر زحمات برقش ما بر شماغه شمر حطها بصنه شو زحمات الله قرداشان برا يكل قلب لارجي شاي درام مساي يعني لازم يا تكاليتش خساي لابد من دبر علامة مرور ولايدا او شنبر حل ولايدا عم بلسي بزمدق كيسمز جيدي إلا تيكالي ناسا يا شارع عمد شارع عمد أغدر أما الصاي بيك خلب لروار يعني شنا بر حل والدي سأل الله رازو السزدان طالب يليخ سزدان بر حل وصل شنا بو يدن اترى بو يدن چوح مشكلة مزور بو يول چوح يورا بولي بو يول حي ساعة تنشخان حي كفاح تنشخان مطار شانا جلان استامسو صردان جلان سنجار صردان جلان بو يول چوح معانا چاكا بو يولا برضو كرا دور ترمبيل بربر ورمشل معان Çox pis xurmuşdur bir-birlərim, bir trimpel. Mənimətimiz çoxdur. Üstadımız bizə buna bir yol görsünlər, hər görsünlər. Bir şəhərə bizər hər görsünlər. Mənim xatırat çoxdur. Onunla üçün də ərzələnik belə şey. Geçən, çıxan, yəni qoyduq Səd bölgəsində geçən, Qəmbər dəriyə geçən. Budur, yəni qalabalıq yoldur. Qalabalıq yoldur. Oxum yerə bölünür buradan.
Buradan Haysa'da bölünüyor, Yota'dan Timahin'e bölünüyor, Davut Çarşı'dan, Sıncar'dan, Musul'dan. Kom yerden mühim şehir oldu burası. Kastan çıkışı burada çok zahmet oldu kere. Bir şey de eniş çıkış zahmet oluyor. Hamil çıkan da zahmet oluyor, enin de zahmet oluyor durmağı. Bunlar da artık asker buradan ron geliyor, Yota'dan ron geliyor. İşte bize buna bir hilleylesin de izlenenler razı olsun.